Ojcze, ojcze, torbanı yesi kaydır, baktı zemin üstünde. Biz evin üstünde. Çapşam var. This is my story of returning home. Olsun bugün. Şur olsun. To the land of the eternal spring. A la tierra de mis raíces. Şükür Allah'ım bugünden, şükür. Şükür. Yuhu kimidir? Yuhu kimidir? Yuhudur bu. Şu an. Güzel şu an. Evez olmayan şu an. Evez yoktu şu an. Babam cinnetti. Yerdində belə qap qaradı. Bizim həyətin torpağı qap qaradı. Şurada sarı olan yerlərdə var. Bir də qap qaradı. Bax, buna. Şükür olsun. Yenə bax. Şükür olsun. Şükür. Şükür bu torbaqda gələk öləy. Bax bu torbaqda. İnşallah. Bax yerdə qalmır bu torbaqda. Qismət eləsin ölməyə. Yaşayaq öləy. Bu da daşlardır. Gətirib döküblər. Bax bura mənə əsas lazım olan daşlardır. Bu daşlardır. Görürsünüz daşlardır. Töküblər bura yaxşı ki var. Daşlardan dikimlərdir. Bir də bu maçketimizi tapmışam, skeletin. Buna. Şof vaxt sürürdük. Doluydu bizim məhəllə maçketlərlə. Orada dəmirçıxananın yeridir. Dəmirçıxananın yeri. Burada nal kəsirdik. Nal kəsirdik. Nəsibliyicə dəmirçiydik. Belə dəmir çıxanan yeridir. Bir dənə belə quydu var. Bilmirəm burada. Bu o quydu yoxsa burada daşı tökürdük, əhəng edirdik. O quydu yoxsa yox. Bax belə. Belə bir yer. Sankaya baxın. Bax, qara baxın, sankaya baxın. Bax, şuşa belədir. Bura bizim həyətimiz. Bax, bizim həyətimizdir. Biz buraları düzəldəsik. Bax. Bax, bax, bu da bizim evimizdir. Görürsən? Sonra gələndə gəlib yaşayarsınız burada. Görürsən, sankada var sürüşməyə. Bu da bizim itimizdir. Görürsən? Bax, buradan belə həyət var, oynayasınız. İnşallah. Bax, ora. Mənim babam gəlmək, daim gəlmək. Bax, ora. Bax, ora daim gəlmək. Bax, bura bax. Bax, daim gəlmək, həyətimiz babam gəlmək. Babam gəlmək. Bax, belə. Bu qapıdan da gəlirik. Orada baxsa var. Yuxarı qalxanda da məktəb var. Görsən nə tər yumurlar, baxın nə bəlkir, görsən hazır qartopu, gördün, bax, gördün, inşallah gələrsiniz bu da, yaşayarsınız.
Tezina. Şükür olsun Allah'a. Allah'ın böyüklüğüne. Bak şu anın buzuna. Görsen. Bak biz bunu kırıp. Şu vaxta sümürürdük. Ertemiz. Düşme. Benim sankam. Uşaqlar böyüklər akşam o həmişə sürsür. Buradan su gəlirdi, donurdu. Yəqin ki, buradan olmasa da gedirəm düz şəhərin aşağısına süzəm ilə. Belə. İnşallah. Built towering cities of limestone in verdant jungles. Başka bir şey. Ancak şu
szabat. Właściwie to chwalny moment. Żeby cały ten bilion twarz. Wydaje już w mszach w tym wejściu. Dla mnie da się. Albo ogadać tam za... O, płacę. Zeszert.